Sevda Hanım, bu yaxınlarda belə məqalə oxudum, bilmirəm, haradaysa yazmışdılar ki, Sevda Hanım ailə qurdu, boşandı, təzədən ailə qurdu. Bu normal bir şeydir. Bak, nə baş verir? Qadın, insanlıq hər insanın başına gəlir. Birinci bu sözü deyim ki, ümumiyyətlə bu barədə danışmaq istəmirəm, amma sizin xətrinizi yani, çox sevdiyim için bunun cavabını, cavabını verə bilərəm. Aha, burada da bağlayacağım bu mövzunu. Heç bir qadın boşanmaq üçün ailə qurmur. Xoşbəxt olmaq üçün ailə qurur. Mən də həmçinin, mən də tez verilmiş qərar idi, tələsik verilmiş qərar idi. Ailə qurmaq üçün ailə qurdum, yəni ailəm olmaq üçün. Bu da səhv qərar idi. Bunu artıq birinci ay tamamında başa düşdüm. İkinci ayda tamam olmamış, ayrıldıq, boşandıq. Siz uşağı tək dünyaya gətirdiniz? Yox, yox. Mən ikinci dəfə ailə qurdum. Ondan sonra uşaqlarım ikinci həyat yoldaşımlandı. İkinci ailən qurandan sonra uşaqlarımı dünyaya gətirmişəm. Aha, onda gəl belə elə. Demək, Sevda xanım ailə qurdu. Bir ay sonra boşandım. Bir aydan sonra boşandı Sevda xanım. Sonra ikinci ailəmi qurdum. İkinci ailənizi neçə müddətdən sonra qurdunuz? Tez qurdum. Çünki ikinci həyat yoldaşımı əslində tanıyırdıq, bir-birimizi çoxdan tanıyırdıq. Amma elə bir şey yox idi. O da tez verilmiş qərar oldu. Amma səhv verilmiş qərar olmadı. Çünki yaxşı tanıdığım üçün bu oldu. Amma ilk dəfə ailə qurduğum insanı, belə deyim onun haqqında, yaxşı tanımadan ailə qurmuşdum. Aha, çox maraqlıdır. Yəni ki, bilirəm, tamaşaçılarım üçün hər zaman sual qalmışdı. Çünki mən səhv eləmirəmsə, eşitmişdim ki, məsələn, var idi ki, deyiriz, valideyn ailə razı deyildi. Bəli, ailə razı deyil. İlk yoldaşın ailəsi razı deyildi. İlk yoldaşın heç ailəsini görməyə heç vaxt olmadı ki, ailə oldu. Amma ikinci həyat yoldaşı, yəni ailədə problem yox idi. Niyə var? Var idi. Mən ailə kimi ikinci həyat yoldaşımı demişəm. Çünki mən o birisinə ailə deyə bilmərəm. Çünki mən nə yaşadım ki, nə görüm. Ona görə o barədə heç danışmamışam. Onun açıqlamasını da verməmişəm. Yenə deyirəm ki, bir aylıq ailə deyil axı. Çox maraqlıdır. Bu necə, mən bilmirəm bu necə çıxdı. Yəni ki, haradan bilindi, yəni axtardılar. Mən dedim. Siz dediniz. Mən dedim. Əslində, heç mən onu deməsəydim, yenə bu barədə bəlkə bir müddət, uzun müddət bəlkə danışılmayacaqdı. Amma gördüyünüz ki, mən yoldaşımla yerə gedirəm. Mən onu qeyd eləmək istəyirəm ki, əziz tamaşaçılarımız, bilirəm ki, Sevda xanım artıq hər yerə həyat yoldaşına gedir və hal-hazırda bizim studiyamızdadır. Sevda xanımı izləyir. O tək qoymur mənə, hər yerə bir yerdə gedirik. Ona görə, məsəl üçün, məclislərdə olsun və yaxud da hara gediriksə, efirlərdə də, axı bunu insanlar görür, internetdə də məsəl üçün ilk o insanla olan şəkillərim olur. Mən gözlədim ki, ikinci uşağım dünyaya gəlsin, bir müddət vaxt keçsin, heç kəs o sualı mənə vermədən və yaxud da mənim xəbərim olmadan o müqayisə olunmamış, mən özüm müsahibəni verdim və dedim ki, mən ilk o ailə yenə demək istəmirəm ona, insandan bir ay tamam olandan sonra boşanmışam. Artıq ikinci ailəmi də o ərəfələrdə qurdum və yaxşı ki də qurdum. Allah hamıya belə ailə nəsib eləsin. Amin, amin. Çox sevindim sizin adınızda. Mən istəyirəm bütün qadınlar xoşbəxt olsun. Bəli, layiqdir qadın. Yəni biz bəzən görürük ki, kimsə kimisə qınlayır, amma nəyin nə olduğunu, necə baş verdiyini demək olmaz. Heç kəs deyilməz. Bəzən də mən görürüm ki, hərdən, burada mənim həyat yoldaşım mən öldürəcək. Hərdən həyat yoldaşım o qədər şişirdirəm, o qədər gözəl sözlər deyirəm ki, sonra fikirləşirəm, birdən boşansam deyəcəklər ki, əslində, birisindən mən də fikirləşirəm. Onu mən də fikirləşirəm ki, kişiləri çox tərifləmək olmaz. Ona görə yox ki, boşanacaq, yox, Allah heç kəsə göstərməz nə ilə günü. Amma ümumiyyətlə, kişiləri çox tərifləmək olmaz. Mənim həyat yoldaşım, amma bilirsiniz, mənim həyat yoldaşım bu sözə daxil deyil. O qədər gözəl insandır ki, onun daxili gözəldir. Onu mən deməsəm, bəlkə günah olar. Ona görə də tərifə çox-çox layiqdir. Yəni ki, bir şeydə, deyim ki, tamaşaçılarımız həyat yoldaşı Sevda xanım oradadır. Ona görə baxdı ki, yəni ki, ünvanlı dirəm. Yox, layiqlidir. Maşallah, maşallah. Hər zaman belə xoşbəxt olasınız doğrudan da. Teşəkkür edirəm. Bilməyən insanlarda, sualları olan insanlarda bizim verişimiz vasitəsilə bütün suallarına cavab tapdılar. Və Sevda xanım, bəs sənətlə bağlı, yəni heç bir problemi yoxdur, icazə verir, sevir sənətinizi, dəstək olur. Dəstək də olur, o çox istəyir ki, mən verilişlərdə də olum, sənətimdə də olum, amma hər şey yerində. Hər şey. Yerində, hə. O da, yəni qadağalar olur, normal bir şeydir.
O necə ki, mənim yaşlılığımı istəyir, mən də onun istəklərinə hörmətlə yanaşırım. O necə istəyirsə, hər şey elə olur onsuz da. Ay maşallah, əz xanımlarımız, əz qadınlarımız. Bax, buradan Sevda xanım həm də istimarış göndərdi ki, əz xanımlarımız. Yəni ki, istəsəz, yəni hər şey yaxşı olur. Əlbəttə ki, hər şey insanın özünə asılıdır. Bəlkə mənim yoldaşım qədər qısqanc insan yoxdur, onu da etiraf edeyim. Amma arada güvən olandan sonra, inam olandan sonra hər şey düzəlir. Bəli. Vaxt lazımdır hər şey üçün. Və o qısqanclığı deyəndə isə Sevda xanım, bu problemlərlə tez-tez üzləşdiyimsə görə, soruşanda ki, niyə belə qısqanlısın, güvənmirsən, deyir, yox, sən itirməkdən qorxuram. Bəzən belə də olur. Bax, o cavab, hə. Bəli, siz o cavab gəldi də yaxşı. Sevda xanım, birimizi başa düşürük burada. Bəli. Sevda xanım, xoş gəlmişsiniz, xoş qayıtmışsınız. Çox şad olduq ki, efirlərdəsiniz. Fikirləriniz varsa buyurun bildirin. Ondan sonra gözəl ifanızı dinləyək. Mən sizə çox təşəkkür edirəm ki, birincisi xeyirli uğurlu olsun verilişiniz. Kanal. İkincisi de ben size teşekkür ederim ki beni layık bilip davet edilmişsiniz. Teşekkür ederim size. Her şeyin gözüne layıksız. Çok sağ olun. Buyurun ifanızı eşit edelim.